Ödənişin icazəsi, yeni ümidlərin səfəri qədim Azərbaycanın ürəyində, dağların sərin qoynunda, ucsuz-bucaqsız düzənliklərin və axan çay sularının nəmli ətirini daşıyan kiçik Qızılqaya kəndində həyat, min illik ənənələrin, ataların hikmətinin və insan ruhunun dərin sirlərinin izlərini özündə cəmləşdirən böyük bir roman kimi davam edirdi. Hər səhər dağların zirvələrindən aşağı süzülən qızılı günəş şüaları kəndin dar daş yollarının, qoca palıd ağaclarının sərin kölgələrini oyadır. Torpağın özünə məxsus zəngin ətirini insanlara yeni bir başlanğıc və ümid bəxş edirdi. Kənd sakinləri üçün ən böyük sərvət, maddi zənginlik yox, atalarının bizə buraxdığı dəyərlər, sevgi, mərhəmət, ədalət və dürüstlük idi. Hər kəs keçmişin ağır xatirələrini və gələcəyin ümid dolu arzularını qəlbində saxlayır, həyatın hər çətinliyini sevgi və inamla qarşılamağa çalışırdı. Lakin zamanın axışı bəzən insanın ömrünə gözəlliyi ilə yanaşı, kədər və qaranlıq da gətirirdi. Kiçik Qızılqaya kəndi də yeni dövrün gətirdiyi dəyişikliklərlə üz-üzə qalmışdı. Bir gün hökumət tərəfindən kəndin zəif iqtisadi vəziyyətini gücləndirmək məqsədilə sosial təminat proqramı çərçivəsində hər ailəyə aylıq ödəniş, icazə verilməsi qərarı elan edildi. Bu icazə maddi dəstək olmaqla yanaşı, kəndin hər sakininin həyatlarında yeni ümid və imkanlar yaratmaq məqsədini daşıyırdı. Hər kəs bu xəbəri eşidəndə sanki quru torpaq yenidən suya doymuş kimi həyat dolu ümid və sevinclə doldu. Kəndin hörmətli ailələrindən biri olan Məmmədovlar nəsli illərin gətirdiyi hikmət və sarsılmaz dəyərlərlə tanınırdı. Bu ailənin övladı olan Murad, uşaqlıqdan bəri kəndin dar daş yollarında, köhnə evlərin divarlarında və atalarının nağıllarında böyümüşdü. Atası Hacı Əli bəy hər axşam ocağın qarşısında toplanan ailə üzvlərinə həyat böyük bir roman kimidir, hər səhifəsində dərs, hər cümləsində ümid var. Biz bu romanı sevgi və dürüstlüklə yazırıq, ən böyük sərvət, qəlbdə yanan o müqayisə olunmaz işıqdır, deyərək gənclərin ürəyində dərin izlər buraxırdı. Murad, atası Hacı Əli bəyin sözlərindən ilhamlanaraq həyatın mənasını tapmaq üçün daim özünü axtarır, kəndin sərin havasında, axan çayın sədasında və qoca palıd ağaclarının yarpaqlarında atalarının səsini eşidərdi. Lakin yeni icazə proqramının elan edilməsi ilə kəndin hər kəsinin həyatında dəyişiklik başlamağa başladı. Hər ailən bu aylıq ödənişi öz təsərrüfatlarının inkişafı, uşaqlarının təhsili və evlərinin təmiri üçün bir fürsət kimi qiymətləndirdi. Bu maddi dəstək yalnız pul deyil, həm də kəndin hər bir sakininin qəlbində yeni ümidlər, arzular və imkanlar doğurdu. Murad ailəsinin gələcəyini təmin etmək üçün bu ödənişi ağılla istifadə etməyə qərar verdi. O, kəndin təsərrüfatında müasir metodlar tətbiq etməyə, suvarma sistemlərini yaxşılaşdırmağa və məhsuldarlığı artırmağa başladı. Hər səhər günəşin ilk şüaları ilə oyanıb, torpaqla danışır, keçmişin və gələcəyin hekayələrini xatırlayaraq yeni ümidlər yaratmağa çalışırdı. Atası Hacı Əli bəyin dediyi kimi, hər acı, hər kədər insanın qəlbində yeni işıqlar doğurur, biz bu işıqları itirmədən hər günə yeni bir səhifə əlavə edirik. Kəndin digər sakinləri də sosial təminat proqramından istifadə edərək öz həyat hekayələrini yenidən yazmağa başladılar. Fatimə xanım evinin körəsindəki kiçik bağını yenidən canlandırdı, bitkilərə, meyvələrə və tərəvəzlərə xüsusi diqqət yetirdi. O, hər bir toxumun, hər bir çiçəyin içində həyatın incə sirrini hiss edirdi və bu icazənin ona verdiyi maddi dəstəyin, gələcəyin ümidini artırdığını düşünürdü. Fatimə xanımın gülümsəməsi bağın hər küncündə meyvə ağaclarının arasında yeni həyatın başlanğıcını xatırladırdı. Kəndin gənclərindən biri olan Ramil də bu ödənişin gətirdiyi imkanlardan yararlandı. Ramil təhsilə böyük önəm verən bir gənc idi və artıq böyük şəhərə gedərək ali təhsil almaq arzusu ilə yanırdı. Lakin ailəsinin maddi çətinlikləri onun bu arzularını gerçəkləşdirməkdə böyük maneə idi. Sosial təminat proqramı sayəsində ailəsi aldığı əlavə maddi dəstəklə Ramilin təhsilinə investisiya edə bildi. O, artıq məktəbindəki uğurları ilə kənddə bir örnək olmuş, gənclərə ilham vermişdi. Ramilin gözlərində gələcəyin parlaq ümidləri, atalarının öyrətdiyi dəyərlərin canlı təcəssümü idi. Bu arada kənddə sosial təminat proqramı çərçivəsində ödəniş alan ailələr arasında həm də bəzən gərginliklər yarandı. Kimi ailələr bu ödənişi daha ağıllı istifadə edərək təsərrüfatlarını müasirləşdirdilər, bəziləri isə bu pulun bəzi qəflətən itirilməsinə və lazımsız xərclərə sərf olunmasına görə bir-birinə tənqidlər yönəldirdi. Lakin kəndin yaşlıları atalarının öyrətdiyi kimi əsl zənginlik maddi sərvətlərdə deyil, qəlbdə yanan sarsılmaz sevgi və inamdadır, deyə insanlara dərindən məsləhət verirdilər.
Bir gün kəndin ən böyük yığıncağı, kənd şurası, toplanmağa qərar verildi. Şurada hər kəs öz fikirlərini sərbəst şəkildə ifadə edərək sosial təminat proqramının tətbiq olunması, ödənişlərin düzgün istifadəsi və gələcək üçün ən doğru addımların atılması məsələlərini müzakirə etdi. Kəndin hörmətli yaşlılarından biri olan Zeynəb xanım, sakit və dərin səs tonunda belə dedi: "Əziz dostlar, bu ödəniş yalnız maddi bir yardım deyil, eyni zamanda bizim qəlbimizdə yanan ümidin, gələcəyin və atalarımızın bizə buraxdığı dəyərlərin simvoludur. Biz hər kəs öz həyat hekayəsini bu ödənişin verdiyi imkanlarla yazmalı, ona layiq olan ədalət, dürüstlük və sevgi ilə yaşamalıyıq." Bu sözlər kəndin hər küncündə, hər ürəkdə dərin rezonans doğurdu. Kənd sakinləri sosial təminatın yalnız bir yardım vasitəsi olmadığının, eyni zamanda onların gələcəyinə qoyduqları inamın, sevginin və ədalətin canlı təcəssümü olduğunu anladılar. Kəndin hər ailəsi ödənişi ağılla istifadə edərək öz təsərrüfatlarını inkişaf etdirmək, uşaqlarının təhsilinə investisiya etmək və evlərini təmir etmək üçün çalışdı. Hər bir ailə ödənişin gətirdiyi bu yeni imkanlarla atalarının öyrətdiyi dəyərlərə sadiq qalaraq həyatın hər çətinliyini aşdı və gələcəyə ümidlə baxdı. Muradın, Fatimə xanımın və Raminin nümunələri kənddə sürətlə yayıldı. Gənclər artıq özlərinə inamla atalarının nağıllarında eşitdikləri qəhrəmanlıq və mərhəmət hekayələrini xatırlayaraq öz arzularına doğru irəlilədilər. Hər kəs sosial təminat proqramının gətirdiyi maddi dəstəyin həyatın inkubasiya prosesinə bənzər bir şəkildə insan ruhunda yeni ümid və enerjinin doğulmasına səbəb olduğunu hiss edirdi. Lakin hər şeydə olduğu kimi bu ödənişin istifadəsində də bəzən ziddiyyətlər və anlaşılmazlıqlar yaranırdı. Kəndin bir qrup gənci bu pulun düzgün idarə olunmadığını, bəzi ailələrin onu lüzumsuz xərclərlə israf etdiyini iddia edirdi. Bu məsələlər kəndin şuralı görüşlərində müzakirə olunurdu. Rəhbər gənclər atalarının öyrətdiyi dəyərləri xatırlayaraq, əsl zənginlik qəlbdə yanan sarsılmaz sevgi və ədalət işığıdır. Hər birimiz bu ödənişi yalnız özümüzü inkişaf etdirmək, gələcəyimizi qurmaq üçün istifadə etməli və atalarımızın mirasını qorumağa çalışmalıyıq, deyərək həmrəylik ruhunu gücləndirirdilər. Beləliklə, sosial təminat proqramı kənddə yalnız maddi yardım vasitəsi olaraq qalmaqla kifayətlənmədi, o, kənd sakinlərinin qəlbində yeni bir ümid, yeni arzular və dərin dəyərlərin inkubasiya prosesini başlatdı. Hər ailə, hər gənc, hər yaşlı atalarının öyrətdiyi dəyərlərə sadiq qalaraq, ödənişin verdiyi imkanlardan yararlanaraq, həyatın ən çətin anlarında belə qəlblərində yanan o müqayisə olunmaz işığı itirmədən öz romanlarını sevgi, mərhəmət və inamla yazmağa davam etdi. İndi də hər səhər günəşin qızılı şüaları ilə başlayan, hər axşam ulduzların səmasını bəzəyən o sakit gecələrdə, Kiçik Qızılqaya kəndinin hər bir sakinin ödənişin icazəsi, yeni ümidlərin səfərəyə dastanını ürəklərində daşıyır. Atalarının öyrətdiyi dəyərləri, sevgi və ədalət işığını xatırlayırdı. Bu dastan yalnız maddi yardımlaşmanın və sosial təminatın qüvvəsini göstərməklə kifayətlənmirdi, o, həm də insan ruhunun ən dərin qatlarında doğan, hər acının, hər kədərin ardında gizlənən müqayisə olunmaz ümidin və inamın canlı təcəssümü idi. Beləliklə, Kiçik Qızılqaya kəndi ödənişin icazəsi sayəsində hər bir ailənin, hər kəsin həyatında yeni bir səhifənin açıldığı, hər qaranlıq gecədən sonra yeni bir günəşin doğduğu, inkubasiya olunmuş ümid və sevgi ilə canlanan bir yerə çevrildi. İnsanlar bilirdilər ki, həyatın ən böyük zənginliyi maddi sərvətlərdə deyil, qəlbdə yanan, sarsılmaz ədalət, mərhəmət və sevgi dəyərlərində gizlidir. Hər bir çətinlik, hər acı an insanın öz içində yeni ümid işıqlarının doğmasına səbəb olur, çünki həyat Tolstoyun böyük romanlarında təsvir edildiyi kimi hər səhifəsində dərs və inam, sevgi və mərhəmət daşıyan müqayisə olunmaz bir hekayədir. Gələcək nəsillər bu dastandan ilham alaraq həyatın hər anında, hər çətinliyi belə sevgi, mərhəmət və inamla aşaraq öz nağıllarını yazacaqlarına inandı. Kiçik Qızılqaya kəndinin hər kəsi ödənişin verdiyi bu yeni imkanları, atalarının mirasını qoruyaraq gələcəyə ümidlə addım atdı və hər gün öz həyat hekayələrinə yeni müqayisə olunmaz səhifələr əlavə etdi. Beləcə, ödənişin icazəsi, yeni ümidlərin səfərəyə adlı bu dastan Kiçik Qızılqaya kəndinin daş divarlarında, qoca palıd ağaclarının yarpaqlarında və axan çayın sularında əbədi iz buraxaraq insanlara həyatın hər çətin anında belə, qəlbdə yanan sevgi və ədalət işığının sarsılmaz gücünü xatırlatdı. Hər kəs atalarının eşq dolu nağıllarını və dərindən hiss olunan dəyərləri ürəklərində saxlayaraq, gələcək nəsillərə də bu müqayisə olunmaz mirası, ədaləti, mərhəməti və inamı ötürməyə davam etdi.
İndi də hər səhər günəşin qızılı şüaları ilə başlayan, hər axşam ulduzların səmasını bəzəyən o sakit gecələrdə Kiçik Qızılqaya kəndinin hər kəsi ödənişin icazəsinin gətirdiyi bu yeni ümidin, ataların dəyərlərinin və inkubasiya olunmuş sevginin sarsılmaz gücünü ürəklərində daşıyır, həyatın hər anını sevgi və inamla davam etdirdi. Beləliklə, kəndin hər bir sakini bilirdi ki, ən böyük sərvət maddi zənginlikdə deyil, qəlbdə yanan o müqayisə olunmaz işıqdır. O, insan ruhunun, ədalətin, mərhəmətin və sevginin əbədi simvoludur. Gələcək nəsillər bu dastandan öyrənərək həyatın hər çətinliyində belə qəlblərində yanan o müqayisə olunmaz ümid işığını itirmədən öz romanlarını sevgi və inamla yazacaqlarına söz verdilər. Beləliklə, ödənişin icazəsi, Yeni Ümidlərin Səfəri adlı bu nağıl, Kiçik Qızılqaya kəndinin tarixində hər kəsin qəlbində və ürəyində əbədi olaraq yaşayacaq həyatın ən dərin sirlərini, inkubasiya olunmuş ümidin və sevginin sarsılmaz gücünü gələcək nəsillərə miras qoyacaqdır.